Mən şəxsən bu şərəfsiz erməni bayrağını yığalarım deyərdim. O pəncərədən də baxırlar bizə, bizi izləyirlər bu alçaq ermənilər. Onların nə diasporu güclü ola bilər, nə heç bir şey. Ermənilər bir terrorçu erməniləridir. Terrorçu xalqı, xalqdırlar bunlar. Özü dövlət özü terrorçuluğuna bütün dünyada məşhur olan bir erməni dövlətidir. Azərbaycanı işğal etdi torpaqlarını, Azərbaycanın nə qədər insanlara qarşı terror başına hadisələr gəldi, öldülər. Hətta Quba'da soyqırımla bağlı olaraq ermənilər bu faşist erməniləri, bu terrorçu ermənilər də bizim yahudi qardaşlarımızın, bazılarımızın, analarımızı da soyqırım etdi. Həqiqətən də bu ermənilər çox zəif, qorxaq ermənilərdir. Ona görə ki, arxamızda diasporlarıdır bunların. Heç bir adam çıxmaz. 3-4 tane adam çıxırlar, o tərəfdən yanırlar, səhərdən bizi müşahidələr edirlər. Çox bunlara ar olsun bu ermənilərə. Çox ar olsun, bunların şərəfsiz özləri kimi də bir bayraqları var. Qorxaq bayraqları var, 200 bayraqları var bunların da. Bunlara çox ar olsun. İlham mənim, siz də bir sözünüzü deyərsiniz. Ermənilərin cıngılları, şərəfsizləri, alçaqları bu bizim bayraqlarımızı işğal etmişdik. Və həmişə də bütün qonşularımızın danışa-danışa şərəfsizlərin bayraqları vardır. Ona görə bunların bir dövlət mövcudluğu da lazım deyil. Bunların torpaqlarının o yansın bayraq. Dövlət üzərində bunlar yalancı, faşist və həmin olan dövlətin bayrağı da lazım deyil. Ona görə belə bir şərəfsiz bayraq yanmağa məcbur. Gözləri kimi sırtlı alçaq bayraqları vardır. Alçaq və alçaq. Allah bunlara nəhrət etsin. Bunlar yer üzündə terrorçudur. Yahudi millətini də, Azərbaycan millətinin də başına böyük faciələr gətirdilər. Baxın, əgər kişidirlərsə, çıxsınlar sözlərini desinlər bizə. Niyə bilmirlər? Onlar qorxacaqdırlar. Onlar bilir ki, qeyri-qanunsuz olaraq bizim torpaqlarımızı işğal edirlər. Onlara ar olsun. Ar olsun onlara. Onlar faşist bir mırdal bir şəxsiyyətdirlər. Qoy bələncinə, bax onların bayrağı belə tapdalayırıq, alçaqdılar onların bayrağı, alçağın alçağıdır. Erməni həmişə belə tapdaq olmalıdır. Erməni həmişə milləti ilə və özü ilə bələncinə tapdaq olmalıdır. Bu erməni millət. Bakufo.com 1, 1, 1.